Azərbaycan Respublikasının Konstitusiyası qadın və kişilərin gender bərabərliyinə sərbəst şəkildə fəaliyyət növü, peşə və iş yeri seçimi hüququna təminat verir. Bu da cəmiyyət quruculuğunda qadınların iştirakının hüquqi əsaslarını təşkil edir. Azərbaycanda da qadınların rolunun artırılması və hüquqlarının qorunması istiqamətində bir sıra işlər görülür. Onlardan biri də Güclüyəm, Dəyərliyəm, Qadınam layihəsidir. Bu, Ailə Qadın Komitəsinin Səbail rayon icra hakimiyyətinin, Ailə Qadın Komitəsinin və regionların inkişafı ictimai birliyinin dəstəyi ilə gedən bir layihədir. Əsas da məqsəd qadınlarımızda, qızlarımızda, bilirsiniz, gələcəyə nikbin baxış, ümumiyyətlə zorakılıq hallarının qarşısının alınması üçün müəyyən bir marifləndirmə işlərdir. Həm hüquqi və öz hüquqlarının bilməsidir, özünü müdafiə və s. kimi sahələrdə onlarla müzakirələrin, təlimlərin keçirilməsidir və bugün də biz daha çox karyerada uğur qazanma, əmək bazarında olan müəyyən çağırışlar bu haqda danışırıq. Layihə çərçivəsində iştirakçılara hüquq hazırlığı, özgüvən, karyerada uğur, özünü müdafiə ilə bağlı təlimlər keçirilir. İştirakçılar psixoloq, fərqli sahələrin mütəxəssisləri ilə birgə seminarlarda iştirak edir və diskussiya aparırlar. Özüm üçün dediyim prinsiplərdən biri də budur ki, qadınam, gücləyəm, dəyərliyəm ki, bu yönümlü də təlimdə iştirak edirəm. Yəni, prinsiplərim əsasındadır və mənim maraqlarıma uyğundur. Həqiqətən, bu təlimdə iştirak elədiyim müddətcə çox şeylər öyrənmişəm. Özünü müdafiə edən tut, bütün psixoloji təlimlərdə həqiqətən həm əylənmişəm, həm də baya bir, necə deyim, dost əhatəsi özümə toplamışam. Təlimlər mənə çox şey qatdı, həm fiziki cəhətdən, həm mənəvi cəhətdən. Bunu necə izah edə bilərəm? Biz fiziki cəhətdən, təbii ki, mənəvi cəhətdən özümüzü qorduğumuz kimi fiziki cəhətdən də qorumalıyıq və bu Aikido idman növünü bizə öyrətmişlər. Mənəvi cəhətdən də qadının hüquqları, qadının cəmiyyətdəki rolu haqqında çox böyük, təfsilatlı, geniş məlumatlar əldə etmişdik. Qadınları ilk dəfə bu qədər mühafizə edən bir tədbir var. Lakin tədbir mənim düşündüyümdən daha fərqli formada keçirildi. Tədbirdə bizim fikirlərimiz soruşuldu. Tədbir daha əyləncəli. Mən bu tədbirə gəldikdə həm əyləndim, həm maraqlandım, formalaşdı. Bundan əlavə, iştirakçılar üçün Azərbaycan Aikido Federasiyasının nümayəndəsi ilə bərabər özünü müdafiə təlimləri təşkil edilib. Hazırda layihəyə 30 xanım qatılıb. Aysim Anastonova, Orxan Ağazadə, Teleseher.